Sponsor Əlfət Qarazirə yağları. Rəhmətli İmamədlə surov çəkmişəm. Bir otaqda yaşamışam 17 ay. Oğru deyər, bizim üçün hələ belə oğlan deyil. Ay nə bilim, av yedi, nə bilim, o ona deyir, ay uşaqdır, saat çıxır, av ye. Ayıb deyər, bunu bu qədər aşağı eləmək olmaz, bu. Oğru həyatını hər oğlan başa düşmür, mənim qardaşım. Mən ona görə deyəm, indiki cavanlar hayhuy salırlar. Nə istirmit eləyir, nə bilim, ala, biri gəlir, smatrəşiyan. Yəni, smatrəşi starşı nə olur, ala? Yergə düşündən məşgul olar. Bu plan məhəliyə baxır. Bizim məhəliyə Sovetskiyə baxan olmayıb. Çünki məhəliyəmizin dastatçını cahil olur. Sən gəl öz evin palajenizini yarad. Sonra gəl bizim məhəliyədə palajeniz yarad. Düzdüm eləm bəlkə? Hə? Kişi olayım. Hə? Dostlar, videoya başlamazdan əvvəl sizinlə dəyərli bir məlumatı paylaşmaq istəyirəm. Diqqətlə qulaq asın. Gördüyünüz bu məhsul Əlfət Qara Zirə yağıdır. Əlfət şirkəti 2014-cü ildən Azərbaycanda təmiz qara zirə yağlarının satışını təşkil edir. Əlfət yağları birinci soyuq sıxımdır. 100% təmizdir və təbiidir. Minlərlə insan bu yağdan istifadə edərək müxtəlif xəstəliklərdən Allahın izni ilə şəfa tapmışlar. Cavanşirov Süleyman Fəxrəddin oğluyam. Mənim bir böyük nəslim var. Bizim əslimiz Şuşalıyıq, biz qalalıyıq. Mən Allah yar kişinin nəvəsiyəm. Xan Şüsinin qardaşı nəvəsiyəm, oğul nəvəsiyəm. Yəni Pənəli xan, İbrahim Xəlil xan, Cavanşir xan, Aslan xan bunlar mənim ulu babalarımdır. Yəni böyük nəsildən iyi biz. Nə gözəl, nə gözəl. Allah canını sağ edəsin. Mən institut oxumuşam, Politexnik institutunu qurtarmışam. Avtomobil nəqliyyat istismarının institutunu oxumuşam, fakültəsində oxumuşam. Qaynatam da böyük bir nəslin böyük axsaqqalı olub, qafarday olub, həmişə əllərin papası deyərdilər, atası deyərdilər. Yəni tanıyan tanıyır bizi. Biraz məhəlləmiz elə bir məhəllə olub ki, yəni mən Sovetski məhəlləsi çox ağır məhəllədir. Həqiqətən də ağır məhəllə olub. Acı mən sənə bir dənə bir söz deyəcəm. Acı bizim məhəllənin bir qızından ona bir adam yaxşı bir cahil olur. Yaşımdan böyük danışıram. Nə üçün ki, mən bunu öz böyüklərdən eşitmişəm. Deməli, bu qız, hələ ərə getməmiş qız, məhəllədə səhər-səhər gedəndə bir nəfər cahil adamdır. Deyir, anam gəlmi, hara gedirsən səhər-səhər? Bu bizim məhəllə qızıdır ya, Sovetski qızıdır. Qadını demirəm, qızından danışıram. Çönür dalaq baxır buna, görək, tanıyıraq bu cahilin biridir. Buna səhər-səhər bu sözü deyir, anam gəlin, hara gedirsən? Çönür o dalaq qayıdır, baldızın bicdə olub, gedirəm ona deyməyə. O adam məhəllədən kötür gedir. Anda bir o cahil, məhəllədən kötür gedir. Nə üçün ki? Çünki ona məhəllə qızı belə bir cavab verir. O bilir ki, bunun dalı, bu 69-cu illərin söhbəti, 68-ci illərin, mənim onda 6-7 yaşım olardı, 8 yaşım olardı. Yəni, mən bunu sonradan eşitmişəm, öz başıma demirəm. Ufak uçdu, yəni, biz belə şeylər görmürüz, biz belə mühitdə böyümürüz. Mənim məhəllə uşaqdan var, Davuddi, Baktiyardi, Ənvərdi, Meyranquloğlu. Bizim məhəlləmiz bizim belə bir məhəllə olub da, ancaq mənim atamın həmişə vəzifə adamı olub. Yəni, necə deyim, mənim atam öz şofir olub, sonradan vəzifəyə gəlib. Cavanlığınızda bək maşın sürən olmuşsunuz. Hər. Mən... Sizin dilində desək, avtoxuligan olmuşsunuz. Yox, indi avtoş deyilən adama biraz bizənizə şovla avtoğunu gətirib qoyanda bir-birinin yanına. Hər, yaxşı maşın sürən olmuşam. 13 yaşımdan evdən mən zim sürmüşəm, pabeda sürmüşəm, 21 volga sürmüşəm. Zimi palokun perimayskan dönəndə sürtərdim mənmişə. Çünki gücüm çatmır, uğramışam. Zim, o boydan zim dönəndə o da zimin də qıraqlandı, bütün nikillər orada olandı, cızılırdı. Evə gələndə o şey döyülürdün ki, səhər ucu bilirdi ki, gələ bu maşın sürülüb, hara qaçırmışsan. 15 yaşımdan, Allah atamı rəhmət eləsin, bir dəfə, deməli, atam, anam, mən, qardaşım bağa gedirik, şu alanda bağımız var. Atam oturmuşuq maşında, mənə subota basıq, sən mənə lezzet edir ki, atam dedi, adama götür ki, maşını qarajdan çıxar, gedirik.
Kuşum yolda gözünü sakladım. İki tane maşın verdi yanıma. Biri 03, bir tane 011. Bunlar indi o vakti böyle perde merde zadı yok idi. Yani plonka yok idi. Ha, atam görüyor bunlar aborot verdi. Atam da avtomobilçisi adamdı. Atam şoför olup, atam direktör avtobazı, atam taksimatorun direktörü olup, upravleşçi olup mənim atam. Yani vəzifələrdə 40 il mənim atam kresloda oturur. Mənim şey kasıb küsumun yesi oldu yani de onlara kömeleyen olur. Mənim atam heç vaxt özünü heç vaxt. Bizim kapıda şoför yatmazdı. Xazayın var ki, küşəndən sonra şoför edir, oturur yine. Mənim atam heç vaxt onu eləməyib. Bir sürgü dövbə. Ya atam mənə qayıtdı. İntürüsün yanında görüb maşınlar mənə sürgü qayıtdı. Nə gündə sən, sən gör. Sən atın onun maşında səni bunlar sıxmıb olur. Sür. Ve çöndüm böyle atama mercağa. Dedim ay bada oradan sen sürün. Bir de sür. Çıxartdım üçdən bir tane iki axtara. O şey intrüsü getirəm. Hep bunlarla başlayalım. Anam da ömrü boy yazıq arvad. Maşına 60 tane gelen de deyirdi. Ay ürəyim getdi. Ay Süleyman, ay Fakrettin atama deyirdi. Ama öldüm ben. Atam buna neyse dilesen saxla, danışma. Hep başladım bunlarla sürmeye. O şey Maroşun zavodun keçəndə favorot var axı orada. Şu gəlir orada 140 gəlir rahat. Necə favorita girəndə mən çıxardım 4-dən 1-dən 3 mən soxdum favorita. 011 solda deydi. Bu 03 getdi girdi ağacın arasına orada fabrik var. Düz fabrikin içində divara bir qoydu bütün maşın çıxsız at. Qaqayın maşını qalxanda yuxarı təpəyə atan bir nəyə daldan qapaz vurdu mən. Küçüşə saxlalı. Ah, çöndüm etdim nə oldu? Küçüşəcəyi. Aha bağa gedir deyə. Şürtdüm mənə özü oturursun. Sen ne dedin? Zamanın barılar kırıldı orada Allah bile. Ha dedim ay sen özün dedin. Sür, mən de sürdüm de. Yani ha, mən o barədə maşın sürmeyi var. Xəstə olmuşam ne barədə? Maşınım təmiz olsun, maşınım seçilsin maşınlarım. Mən heç vaxt, ağaca giyinmi de mən heç vaxt heç kimə baxıb giyinməmişim. Özüm giyinmişim. Özümə yaraşdırmamışam ki, kimdənsə neysə, ha, sen haradan almışsan? Belki de mənə deyiblər, ona da yaraşırma, bu söz demeyi de mənə yaraşmaz. Mən uşağı deyirəm, mənim şu 60'a yaxın yaşım var. Hamı da bilən, mənə tanıyan, mənə elə bir insanlar var ki, hamısı. Bir sənədən mənə, Süleyman şu 60 yaşım var, kırmızı köyünü izlet giyinirsən. Deyirəm, evet. Mənə heç kim deyə bilməsin, mənə kimsə üzü tükürü görsün, nəsə. Mən özümə baxmışam, mənmişə. Bilgis ki xərcəni kestirmişim maşının içini bütün xərcə, bagajın xərcə. Yani o vaxt bilgis ki xərcə çok pahalı xərcə olub. Her adamın evinde olmuyor. Ama o bizim için olub yeri gələndə. Darvada vaxtı kendi fikirləşib ki bunu biri oğluma verir, bunu kızıma verir, bunu da olub. Bakıda yaxşı maşın sürənlər olub. Pərviz olub o vaxtı. Çiktirik var idi Pərviz Yasamalda. Sonra ağa var idi mənim dostum. 17 yaşında var idi, küçük öldü. Sonra Yarbala diye yeri gelende, yani Bakıda o vakti Sosimert'in bir uçuniki var idi deyirlər, Yüksel var idi, o da Gəncəli idi, Yüksel, o da maşın sürən idi, Arif var idi, yani Bakıda var idi maşın, Telman var idi, yani maşın sürən ha, yani belə yox, ya demək deyildi, o vakti maşın da az idi, mənim kardeşim, sən mənə düz başa düşkün ha. Maşın az idi, maşın sürməyin də təri var idi. Yaxşı maşın sürən necə sürməlidir? Yox, indiki zamanı üçün o şey ayıb olar, mən elə başa düşürəm ki, indiki zamanıda məsəl üçün durub nəsə qonqu eləyəsən, nəsə, ancaq liboy bir oğlan kimsə sizə mənə sürməyə, mən liboy birəmə sürməyə, yəni öz raşotumu, öz gözümün raşotunu, yeri gələndə tələbə deyim, şagird deyim, necə deyim, müəllim olmuş, məndən müəllim ola bilməz. Var mənim uşaqlar var ki, onlar mənim. Hoba belə yer, yəni emin var, məsələn mənim qonşum olub. Bu da yeri gələndə p***nin rəisidir. Sözün İlqar var, mənim qonşum olub. Meyranqulu oğlum, Ənvərin qardaşı oğlu, Abbasqulunun oğlu deyil. Çox uşaqlar, bir 6-7-də hansı ki mən onlara özüm demişəm. Belə de ki, indiki zamanədə mən bir daha söz deyim. O kim ki deyir sürməyiz ha? Yox. Tərbiyə yaxşı şeydir. İnsan ya tərbiyəli olmalıdır. İnsana tərbiyə ailədən gəlir. İnsan ailəsinə baxmalıdır, öz ailəsinə qiymət verməlidir, nəslinə qiymət verməlidir. O vaxtı mənim qardaşım, bir dənə maşın alırdın 9 minə, 10 minə, üstünə yerə bir 20 minlə qoyasan ki, o maşın
İndi gel maşını alırsan her şey içinde değil. Kondisyoneri var, ne bileyim her bir şey. Azca biz bir tane gallajen alırdık 2000 manata. 2000 manata 10 tane fəhlən yaşadım oğlardı. Palavinka 3 alırdım. Bizim bu yarabala da xəstəydi. O da yarabala vaxt olub ki, neçə qardaşlar onlar. Vaxt olub yarabala, məsəlçün, bagajnikdan balığın suyu axa-axa o yandan gəlib, siyəzən tərəfdən gəlib balığı ucaya gətirib orada. Mən o vaxtı, mən birinci kursda oxuyurdum, mənim dükkanım vardı. Krupski Pervisi Vilovski'da, xalam yerdə yaşayır orada. Pakışka dükkanım vardı. Balet edin, bakırdım yorum. Bir de Rəşid var idi. Piki oğlu Rəşid var idi. 01-73, 06 idi, Niva bu filan. O Krupski, Sivirlovski'da böyle bir küçədə bir təzə bazara gedməyəcəm. O dik var bərənsinə. O maşından oradan Karamelli fabrikin yanına razqom yığırdı. Gəlirdi o diki qalxanda maşını üzülürdü Pakışkala yerdən. Karganovda oturdu, çəkirdi Rüçnoyu. Maşın deyirin ona bəydi, vaxt oldu. O da sürən idi. Sürənlər əllə idi. İndi hər yerindən durur. Mən məsələn, indiki həyata görə, indiki yaşayışa görə, mən hərdən baxıram, qadınlar kişilərdən yaxşı maşın sürür. Yəni, qadın görürsən, hörmət edir kişiyə, yol verir. Bu da danlamam et, mən maşın sürmərəm. İndiki zamanə üçün, Nail, mənim qardaşım, mən sən bir dənə söz deyim. Düzgündür bu uşaqlar, cavanlar sürür. Bilirsən, eşitirsən, filan kes getdi, girdi, nə mi, 200 nə miyə. Valla şəhərdə o şey, şükür Allah, Allah prezidentin canı sağ eləsin. Qonka da gətirir ki, baxın. Biz o vaxtı buradan çıxardıq. Bizə ən ləzzət eləyən yolunu Moskovski prospekt idi. İndi Heydər Əliyev prospekt idi. Mərdək yanadan kim çatdı birinci? Ağırda çatan şot verməli idi. Arzu restoran var idi. Yəni belə uşaqlar. Bu, o vaxtla, indiki ilə böyük, çoxdur, çoxdur. O vaxt yol boşuydu, rahat sürmək yox. O vaxt bu belə də maşın yox. Ancaq indi mən məsləhət görmərəm indi bək sürməyə zahir. Nə üçün ki, bizə necə adama baxırlar? Çünki burada o şey, başqa ölkələrin insanları var, yaşayırlar. Mən məsələn, yeri gəndə Varşava şəhərində idim, maşın prokatı götürmüşdüm. Yolda gedirdim trasa, nəsə, sokuşdum, attım bankanı. Qıcı səhərdən 85 km sürmüşəm, trası saxladı mənə qayıb posta. Dedi, ged qayıb dala, sən ora sokuçmisən, atmısan, ged onu götür. Biz qayıb dala, orada cəmaat maşınla saatda 200-lə keçir trasta. Orada tapmaq olar bankanı. Məcbur o bir dənə banka almışam, yalandan gətirirəm, verəm. Nə bilim, nə qədər də marka elə mənə iştiraf elədilər. Deməli, 160, 320 km dalqabaq sürmüşəm. Gey, bankanı göy gətirirəm bunlara. Qayda qanun var. Eləmək lazım. Mən elə başlaşıram. Qayda qanunlara əməl eləmək lazımdır. Yox, bilsən, indi mən deyərəm, qeyri başqası, oradan sabah deyərək, Süleymana baxa da. Özüm benim bu vaxtında hansı qayda qanunda sən qulaq asmışsan, indi başlayacaq bizə tərbiyə ver. Yox, o demək, tərbiyə demək deyirəm. Yəni ki, lazım deyil. Yəni, bu artıq şeylər, qonqadır, manqadır, bu... Mən elə başlaşıram, indi köbut baxarlar adam. Mən elə başlaşıram, biz əlizə elə bilərlər ki, sən haradansa qırılıb gəlib düşünmüsən burada. Lazımdır bizim cavanlar. Sabah biz öləndə nə olur? Nə olur? İndi iki maşın o maşınlardan deyil axı. Maşın var ki, 5 dəqiqə, basırsan 2 dəqiqə, 1 saniyə nağı da aboro deyilir. O vaxtı biz 3-dən çıxarmazdıq Skorski, Karopkadakı. Gördün, 140 otur və gedmir, maşın yerimi onda 4 atırdın. O biz sürən idi. Maşın az idi, qonka var idi. Doğrudan da qonkalayırdıq biz. Məsələn, sürən olub, qarı olub, Meştəqalı balası, Həsən oğlu, Həsən kişinin oğlu, mənim qeynim Noruz. Yəni, sürənlər çox olub. Onlar hamısının indi yaşları var. Hamısının harası 60, 58, 65. Yaşqa var idi o vaxt, Adilgiri var idi. Medusun qabağına yığılardılar uşaqlar hamısı, qonşuqlar. Ki, Medusun da hamısı qızdalıcazasını gələrdilər. Bizdə bir başqa paniyyətdə yaşamışıqdı. Necə mən sənə başa salam? Mən Sovetskiyada yaşadığıma görə şadam. Mən Sovetskiyada böyümüşəm. 38-ci ildə mənə babam geri gəliblər Sovetskiy küçəsindən. Yəni, mən... O zamanlar Sovetskiy küçəsi nəyi ilə seçilirdi?
O zaman Sovet Kürtçesinin, ben biraz sana söyleyeyim. Sovet Kürtçesinin baş şairi de var, okuyanı da var, ziyalısı da var, prokuroru da var. Oğrusu 13 tane lotsu olup Sovetskinin. O dillere meyhanada değil, falan ne bileyim nerede, aran, ne bileyim. No, yo öyle de öyle ben kardeşim. Ulan mısın Sovet Kürtçesi abi? 13 tane 14 tane oğrusu çıkıp Sovet Kürtçesinin. Cahillerini demiyorum ha. Lotsundan da acım. Lotu biraz bizim... Yani... Oğrusu... Vorzakoy, Sayuz'un vaktinden. Ya indi ne var indi? Ete şes kamer seyirciydi. Biz ha... Ben mesela için... Şu adam ki... 12'den 13 tane... Oğruyla... Apşası eləmişəm. Rəhmətli Muhammed ilə surok çəkmişəm. Bir otağda yaşamışam 17 ay. Oğru diyor. Bu sənin üçün hələ belə oğlan deyil. O hərdən danışırlar, hə? Allah falan lohtu, ya biri danışır bir sən, sən tek birini Allah lohtu. Sən əvvən et, bəlkə, o deyən son, bəlkə şalvarın yaş olar. Ya, bak, deyana sən söhbət, oğru ilə söhbət, onun kaprizi var, ha, böyük qardaş, ya. Onu ilə yaşamaq lazımdır, onun şərtlərini eləmi, o demək deyir. Heç kim deyə bilməz, ha, mən, ha, filan, elə deyil. Məsəl üçün, mən Baxtiyanın məhəldə gizlampas oynayırdıq, mən sadiqliyim onlara ləziz eləyibəmişim. Özüm 20 yanvar 50-yəm, prezidentə qarşısıyım. 20 yanvarda şəhər uşaqlar bir 45-50 maşın idi. Mən 26-da bağın yanında bir 40 dənə güllə vurdular maşın, mən 6-sı özümə deyib. Qurbanım Allaha, alınmaz onu keçmişdik. Allah dağı saxlayanı saxlayır. Sizin ləqəbiniz nə idi? Mən 20 yanvardan sonra mənə 9 barmaq Süleyman da 9 barmaq. Belə Sülüko mənə oğurların müraciəti olub həmişə. Allah Baxtiya rəhmət eləsin. Allah Hikməti rəhmət eləsin. Allah Axundov Çingizli, Meyranqulu oğlu Ənvərdi. Biz sanki sürə-sürə böyümüş yalnız. İğne vuranlar var idi, onlara marifinist yerdiler de, indi narkoman zat deyirlər yeri gələndə. Mesela o vaxtı ana bacı var idi ki, gəlirdi Baxtiyanın yanına, dedi Baxtiyan mənim oğlum oturub iğneyə. Baxtiyar o adamı çağırır, Baxtiyar o adam ondan da başqa. Çox oğlanlar diyanıb, Baxtiyara sönül vurub, diyanıb, oğlan olub ki, Baxtiyara sönül vurub. O Mahmud uşaq vardı, vəxinə, Gülağa rəhmətli vardı, Baxtiyan əl bir sağ əl əl qardaşı. O da Gülağa yaxşı olana və bizə nə oğlan olub, cahəldən də nə bilim, ha, boşum, hələ hamıdan üstün belədir, bir insan ol. Sənöl vuru, bax, o axıraca o həmən Mahmud Gülağan əmsi oğlu idi. Bax, deyə sənöl vuru ki, elə mənim, o axıraca o tarakan dadı verən o araqlar var, onu içəcə öldü, ancaq iynə vurmadı ki, bax, deyə sən, bax, deyə ölüb gedib, ey, bura. 98-də bax, deyə ölüb gedib. Bu insan, yəni belə bir şeylər var idi. Var idi o, oğlanımız var idi, Ənvər idi gözünü çağırırdı, ey! Sənə qulağı da, o gün oğlan o şeyi atardı. Ölərdi evdən çıxmazdı bayra. Yəni belə olurdu, hikmətin özü. Moskvada mən görmüşəm. Oğlanlar tarmaq istəyir, bir bana sən öl, biləsən başı patladaram. Həmişə ermənilər bizə paxıllı veriblər. Vaxtı ikən də, geri gələndə Baxtiya qardaşımıza da alıb gəlmişdi. Burada da ermənilər Vaçkos idi, o Rudik qardaşı da, Pagos var idi. Bunlar heç filmat eləmək istəmirlər. Kasıbçılıq da o vaxtı. İndi yox, komissiya, onu meydalaşır. Sapravajda elinə gedib. Mən bir dənə gözümün şahidi olmuşam, sənə bir dənə söz deyəcəm, danışacağım. 92-ci ildi, 93-di. Deməli, Soçda Sofqadır, Sayuzlu. Bakıdan da gedir kim? Baxtiya Rəhmətli, Meyranqulu oğlu Ənvər, Axundov Çingiz,
Jükrəhim yasamal. Bir de Eynal var bizim məhəldə, Kör Eynal, o da gedir bunlarla. Hocam, akşam da hamımız oturmuşuq. Orlar, kasıtı, mən 1-2-3 sumka, hocam 5 mişok, pal-palta, zatdır, kardeşlerim gelir de. Kime plaj, kime kurtka, kime kostüm, neyse. Bu hamı sabah giyimleri oldu. Rəhmətli Slavi, Allah rəhmət etsin o Slavi. Rus balası olmuyor, böyle, o bizim Slavikimiz olub. Dedi, bəsa, sabah sənə Süleyman maşını biz yolu salacağız buradan kapıdan. Söz gedəsiz. Slavik özü gedmedi ya Sochiya. Deməli, oturduk mənim maşınımla, 14.54 məndə. Axşı bir dənə başıda 7.05 idi yəndə, belə nə deyim nə? Nə bilim, Mazda, Kalpakı, Volvo, bir sofisa. Oğurlarla gedirəm. İlgar oturdu elə bir ortamızda. Bahtiyar qabağda oturdu, dalda 4 nəfər olur. Ənvər, Axundov, Çingiz, Jükrəhim, bir də Eynal. 7 nəfər yükə maşında. Getdik biz bunları yola saldıq, aeroportda Sochiyə gedirlər. Götdülər, sağ salamatdır, qayıtlar gəldi, Allah'a qurban olum. O vaxtı. Dedi qasan, 1 saat 20 dağa Bahtiyana Skotka gedir. Onda 87 dənə oğru var, 2 dənə oğru elə bir üzvü 89'lar. 87 nəfər oturub. De onların yanındakı hərifləri demirəm, de daha. Sochi şəhərindədir. Ve orada 87 oğru qalxır ayağa, deyir bugündən Bahtiyan Pragonu qənət olunacaq. Yəni korona keçdi Bahtiyan əlinə. Onda hamıya zəlzələ düşdü. Biz-bizə düşdü hamıya. Ki Bahtiyar 93'dən üzü Bahtiyan əlində oldu. Bahtiyar oldu, korona Bahtiyan əlində. Mənim parmağımda bu yüzüydü, rəhmətli İmamətdən yadigardır. Bu açıqı taxdığım açıqı var gözümdə. Mən yatağından yatağına çıxardıram mən. Bu açıqın özələ 3 dənə pay verilir. Deməli, verilir bu açıqdan bir dənə Axundov Çingizə, bir dənə Sabirabad Hikmətə, bir dənə Mamədə. Deməli, dekabrın 3-üdür, 4-üdür. Mamədin provudur, səhər Mamət evə bırakılır, gelir, azadlığa çıxır. Gəldi, çıxartdı mənə jiletini, hasasını, papağını, Vasimi Klinko papağını. Sən bir dənə sözüm yadımdan çıxmasın, Bahtiyan şilapası məndə. Yəni, mən fəxr eləm ki, onda mən bizə neyim, mən onu götürmək əlimə Bahtiyan şilapası, mən Mamedin Vasimi Klinko, deyim, hala, ya Ənvərin bu sepini çıxardım, mənə yaraşmaz. Yəni, indiki cavanlığa baxın, biraz uzaq olun, biraz fikirləşin. Gəlin, bir kitab oxuyun, əvvəl rus dilini bilin. Soru sözdən. Yəni, belə bir şeyləri Mamed Rəhmətli onda çıxandı, bunları mənə verdi. Bu açıqını gördüm. Doğrudan bu açıqdan xoşum gəlir. Mən özüm açıqı basamam, açıqı üçün tapmışam. Mamed qatda, götür bunu da verəm sənə. Bu açıqdan üçlən. Mən bilmirdim bu açıqın tarixini. Dedi bunu, bir nəfər o vaxtı Moskvada bizə podarka verib. Hikmətə, Ağbaş Çingizə, bir də mənə. Bunu mən sənə bağışlayım. Dedim, qoş, arxayın ol bu açıqı, mən sənə elə ürəyimdə gezdirirsəm. İstəyərəm ki, indiki cavanlarımız elə, biraz elə oxusun, kitab oxusunlar da biraz da. Biraz ali canab olsunlar. Yəsi xoçuz aristantım, aristant da yenibim, aristant bizə necə olmalı? Aristant ayaq qapısının altında təmiz olmalıdır. Addımı da təmiz olmalıdır. Əgər belə nəsə yaradmaq istəyirlərsə, ha, nə olur, yarasınlar. Məhəlləsində kasıb küsubə əl tutsunlar. Əgər dilə palajendir. Ha, nə olur, elə adam var ki, rəhmətə gedəni var, gedib rəhmətə üzür verə bilmir. Gəsin eləsinlər, mən onlara, ha, mən deyərəm, maladəs, sağ olsun mənim məhəllə uşağım. Bu onu eləyir, deməli, ha. Bu ne demek? Palajens, mikroyant, tret mikroyant, flankes bakır. Bu mi? Abi böyle şey olur. Vallahi bizim vaxtımızda böyle şey olur. Abi. Allah haklı olmuyor. Ki, abi biz komşu, konak gelmişik flan kentden kende. Abi hürmetle yanaşıblar hamı. Məhəlləmizdə de biz bu məhəlləden gelmişik Vasmoy, Vasmoydan bize. Abi biz hamısını hürmetle yanaşmış. Ay yok, mən palajensim. Ay ne bileyim, mən flankesim. Salam verir, ay yedi, ne deyir. Vallahi biz öyle şeyler.
Şimdi baktılar uşağım uşağım, hamısı narkotik eliyor. Ne gündediler bunlar, bedbaktılar. Bu yaraşmayan hareketti. O bizim millete de yaraşmıyor, bilirsin. Vallahi o narkotik eliyen 99% işverendi. Bunu ben sana diyorum. Kimin de neyse sözü olduysa mühendisim. Çünkü çoğu onların hamısı sınmış insanlardı. Başaklar, onu patsan... O vaxt birine patsan deyende xətin alır, patsan favorovsku. O bunlar pafeyni bilmirlər, pajargo dili bilmirlər. Ayy, salam dedi, baxırsan şərpəni bilir. Maşından kişi, ayy, mən onu götürmürəm, ancaq yenə başımı salam aşağı. Deyirəm, nail cəhənnəm, qoy geçsin, başırsan. Ay, iki kəlmə ona sual versin, onu bilmirdi həyatda nə var. O eşidib, okuyur kitabını, yox, elə deyil. Əlbəttə istəmərəm, mənim millətim ne üçün narkoman olsun, o da. Böyle lütcələ oxusun da, elə. Narkoman olub nə olacaq, elə? Hə? Axırı nə olacaq onu? Ya qəbir, ya Sibir. Kişi, yiğit. Böyle iğnə vurmaq nə var? Mən ona pis baxıram. Vallahi mən pis baxıram. Mən əgər biləm, mən çox məhəllədə uşaqlara demişdim, Sovetski, mən yananda, dedim, iğnə vuran mənim yanından keçməsin. Keçsin, oysa o biri çəkidən. Mənə yaxın gəlməsin. Şimdi, olmaz ev bura. Biz görmüşük onu, o vaxtı. Yoxsa indi get, anı o evdə ağlar, anı o bicar qoy, bacı o bicar qoy, arvadı qoy, evin şey üçün satıqın ki, nababı gedir, bir satıq, kayfat edici. Nə vururlar, cizibil vururlar. Bu vaxtı yenə var idi, ona metisin azadı var idi, o kişi. Bu iğnə elə şeydi, zəhri var ki, o deyir, flankes, flankes 30-dürdü. O, yaxşı adamdır, o adamın adını çəkir yalandan, deyir ki, flankes mənə iğnə. O, mən sənə bilən, naşi adamdır ki, hansı oğlan qolunu deşir. O, bədvaxt edir o adamı, o naşi adamdır. Və bunu mən sənə deyirəm. Kimin sözü olsa, qoy, disin mənə. O, mən o elə adama, basit edin adamı biləm ki, hansı kimisi balasını bədvaxt edirsin, 30-dürsün, deyir. Ən kontin adamdır. Əlbəttə mən istəmək, mənim millətim üçün yine vursun. Keyif eləsin, gitsin, keyfində olsun. Yine vurub neydi? Uzaq başı bir ay, iki ay, üç ay. Birindən sonra cındır yüründə gezirlər. Bir nəticə adam satılır, hamında bir oğlanı verir, stroke gedir. Bu benim həyatdır, hə? Sonra da gəyəsən. Kir yatıb çıxırsan, ayə deyirsən, barmağınla göstərsən. Nəyə göstərsən, ha, sən? Sən sapuləksən. Sən belki pasiyə edin adamsan. Çünki sən hanlı bir oğlanı yandırıb yedmirsən suruqa. Suruq çəkməyə çətin söhb etdi. Mən görmüşəm ki, qara tustağa yəni, Mamedin vaxtında bir dənə oğlanın başmağının da cırıq olsaydı, Mamed mənim başımı xarab eləyərdi. Damlayardı məni, çünki ola da bilməzdi, çünki mən ola bilməzdi. Yəni, pal-paltar, Sperva deyir, Süleyman, bedalaqalara bax, kasıba, küsuba bax, köynə surok çəkmişlərə bax. Yəni, Mamedin vaxtında ən aşağı çəkən sigaret və çəkiblər. Məsəl üçün, 10 gündən bir Qurzavoy samolyotdan bir qazel, bizim o desert zona bir qazel. Mayenesidir, smitanıdır, servilat qalabasalar, sort pasort, ay nə deyim sənə? Kapsonlar, sigaretlərəcən, hər 10 gündən bir bu girirdi bizə bir qazel, hələ bu Moskvadan gəlirdi. Bunun pal-paltarı, indi sən özün fikirlər, Vietnamlı burada sirok çəkir. Kitay, Vietnam, Əfqanistanlı. Gedəndə, bu gedir də, oca bilir, mən bilirəm ki, bu adam suroku qutarır, gedir. Bunlar oca Azərbaycan dilində də danışmağı öyrəniblər, Azərbaycanda surok çəkirlər. Mamedə gedir, gedir, gəlir, kitay, yax, gedir. Salam, mələkim, gedir, cümür qabağına gəl. Mamed deyir, soruşurdu ondan ki, necə surokun gedir, neyin çatır? Deyir, hamısı Süleyman, axı, zalotmular bizdə gəlirmələr, axı, zalotmulardır bunlar. Bunu mən eləməsən, Mamed Sabo mənim sən eləyə, başımı partladar. Ya xeyri olaraq sən eləmirsən bunu. Çünki bu, mən bunun yaşayışını görürəm bu uğrunun. Pristav, Vietnamlı Sabo gedir. Onun üç gün qabaq, onun ayaqqabısı, onun şalvarı razmeri. Qardaşa Erşənə deyirdim, Əjdərə deyirdim.
O adamları giyindirirdi biz. Gedəndə də gəlib Mamedən salam, Mamed 200 dollarlı cibinə pul basırdı. Hökumət nə ona yol pulu verir, samolyotun pulunu verir hökumət. Ha, ütü Mamed, sən bir hesabı gedir Vietnama, gedir Kitaya, harasa. Bir ala filan sropdaydım, bir Mamed var idi, masallı Mamed. Bu balaca şey deyir, ha. Nail, mən sən qarşımızdan suya eti pelikanlar var. Onu hamı eləməz. Eləyən eləyər. Bunu Mamed duşa böyük. Mən acı sənə bir söz deyəcəm, heç nə yox. O yaxşılıqları, Mamedin yaxşılıqları, mən deyib, kartofu gör buna. Ha, sağa görmədə bir kumaz kartofu girdi. Bir maşın trailer qarpız girdi. O kişi, Stalovun yaxına gələn yox idi çörək yeməyə. Mamed gələndən sonra ətlər belə-belə, ha, qoyunlar gəlir. Orada söhbət yox idi, süni. Yəni, met, nə danışsan, ha, nə bilim, mən o insanın bu qəddə insan, ha, oğru, biz görmüşük ki, oğruya gətirib kimsə qürət eləyə. Mən görməmişim, oğru tavan verir zonda, bir dəfə verər ha, ona tavanını. Baxır da yazığı deyir, ver Süleyman, özə Mamed hansı ki dostlaşını ona gətirib, ona qürət elədi, orta pulunuzda da Mamed ömrü boyu. Mamed elə oğru olub, mən nə bilim, yes takoy var, yes rajyonlu var. Mən Mamed elə rajyonlu oğru olub. Mən gördüyümü deyə bilərim, qardaşım, mən yalandan basıb kesə bilmərəm, tərifliyim yox, nə xeyir ola, kesəcəyim olmayıb heç kimdən bir. Mən Mamedi görüm, duşan, oğlan çağırıb, deyib, ver onun tavanını verib, ver Süleyman, ver, min mal aparsın. Sən indi gördüm, daha sabah eşitməyim, sən oynamışsan, ha. Orada bizi ilə 1200-1400 tutsaq var idi, biz gəldiyiz ona, hamı Vasimidə zatda vurublar, Vasimini... Bağışla məni, üzdən İraq da vura bilər. Diptov Rojda, onun bunun sprosu var. Bunlar başa düşmürlər ki, sən sabah gedərsən başqa bir yerə, başqa bir şəhərdə düşərsən bir yerə, səndən onun sprosunu eləyərlər. Yəni, Mamed proqom verdi ki, bu Vasimini bunlar hələ bilmirlər, Vasimin nə olan şeydir. Hələ bir dənə söz verir. Nə olan şeydir? Bu, atlisalkadır Vasimi. Oğru həyatında atlisalkadır. Bunu yazır, cırcındır, vur bura Vasimini, o deməkdir. Bunun icazısı olmalıdır, ya mənim qardaşım. Belə-belə şey döyür, yay bura. Onu vurursan, sabah sən bir yerdə köynəyi bir çıxar. İndi olur da cavanlıq olub, indi mənim razıqşenim olub, məsələn, mən onu eləmişəm. İşte mən dənizə gedəndə, işte sudan çıxanacaq mən ya oğlum, ya dostlaşam, sıra desimalımı atıram ki, istəmirəm də. Adam, necə deyim sənə, məni düz başa düşdü. Adam var, tripaşçı verir, biləsən. Birin görürsən plajdadır, qaldırıb şalvarlar, dizlərinə də vurub Vasimi. Durur elə dənizin qara otaya gedir, baxırsan, çağırasan, deyirsən, sən kimsən? Başta, yəni, mən demək istəyirəm ki, onu üzdən İraq da vura bilər. Bunun sprosunu eləyənlər var. Sabah rast gəl, elə olub ki, adama əlinə verirlər, ütünü deyə, o ütülə oranı yandırmalısan, sənə palojunu döv. Elə də oğullarımız obes Vasimisi olmayıb. Mamed yığdı uşaqlar, dedi, kim iynə vurucaysa, bu bratva söhbəsi zaha yığılmalı. Bir sənə necə oğlanlar? Nə vədə oğlan dizini atan atdı, qaçan qaçdı. Yəni, Baxtiyan özü. Nə dəyirsən, mələmdə deyirlər, gəl, anabazı gəl, Baxtiyan sənə qurban olma, bala. Bəlkə sən ona, bir kəlimə bax, oğlanlar deyənib, bir sən div kimi oğlanlar deyənib iynədən, Baxtiyara bir dənə sən ölü vurmağına. Ənvərin özünə sən öl vurmağına oğlandı yəni, bir ay yenidə. İndi bu bizim Azərbaycana yayılan bu şey, şüşə deyirlər, patı, bilmirsən, patı səndirdin adın, biri patı pres deyir, yox biri zərikalli şüşə. Hərə bir dənə min dənə söz adı qoyub ona. Mən buna antivitamin deyirlər, nəsə ona. Mən xaiş eləyərdim, bir böyük kiməyə kim məni pirinimat eləyir? Bunu qızlar da eləyir, bu da ağa danını Mamed mən bilirəm, oğlanlar da eləyir. Bunu veriblər Azərbaycana ki, bizdə məhv olunsun yaxşı oğlanlarımız. Hamısı bunu eləsin, çünki onu eləyən adam məhv olacaq.
Kişilikdən də, hər şeydən də mən qardaşım. Bu yaxşı şeydir. Bunu yayıblar Azərbaycana. İndi o qabaq o 120 dollar idi. 100 man. İndi 30-40 manada onu bilə-bilə eləyiblər. Deməli öldürmək istəyirlər bizim uşaqları. Yaxşı olanlarımızı. Ha qızlar eləyir bunu. Ha kişi. Ha məktəb uşaqları. Biz belə şey görəndə bir dəhşətə gəlir. Ya düşünün mənə sən necə bir niyə ki instansı bir qız oxuyur. Hansı məktəbdə o qız eləyir. Valla mənə ata qəbri, mən sənə nə deyim, öldürürəm mən, başını kəsərəm elə bir uşaq. Hop bu, bu eləyiblər bizim üçün, bax bizim iminli yaxşı uşaqlarımızın məhv eləməyəcəyini eləyiblər bunu. Hansı yaxşı olan olmayacaq, onu qoymayacaq bu. Patı deyil, nə bilim, kimin dilində deyirsiniz, patı deyil, şişə deyil. Antivitamin sayılır bu, mən elə eşitmişəm yəni. Qara gündədirlər, nə gündədirlər, vururlar damarı, bədli batdılar. Mən onlardan xahiş eləyərdim. Xahiş eləmək də mənim üçün xahiş eləmək. Bir böyük qardaş kimi, bir dost kimi, qardaş da demərəm, uzaq olsun belə şeydən. Valla Quran haqqı, Allahın birliyini and olsun, bu heç kimi yaxşı yol aparmayacaq. Bədbaq uşağı bədbaq, patını çəkir, qız çəkir indi. Bu patının axırı yoxdur. Bir ara o trapim var idi, göz dərmanı vururlar. Amma Allah'ın nə qədər oğlanlar öldürlər. Yaraqura basır bədən. Utanmır, o sabah tutaq evləndi, ya evlidir. Ha, bu kişi sən, sən soyunandı sənin bədənində, bunu qadın görürsə sənin yaraquranı. O sənə necə baxa bilər? O qadın sənə necə atına şeyində ola bilər? Hə? Mən sənə bir dənə sual verəm. Bunu fikirləşməyib, yaraqura basır bu adam bədənini. Ha, sən kişi sən də. Kişiliyin var, sənin qadınla da görüşməlisən. Sən kişisən sən, evli deyilsən, subaysan. Sən soyundun bir yerdə və sən bu bədənvi görən qadın sənə necə baxar? Üzündə yaraşığın var. Kişi var, peyri yaraşıqlı olmaz. Kişinin ürək olmalıdır. O da ki, indiki zamanlar, mən istəyərəm ki, mənim lişni millətim bu şeylərdən uzaq olsun. İstəyərdim ki, bütün bu balalar bu zəhrimardan uzaq olsunlar. Valla bir önəmli bu Bakıya konkret qoysaydı, bu mal girməyirdi bu. Bu patet zaman-zaman qızlar eləyir bunu. Baxırsan, ala, kukla kimi qızdır, kukla kimi girgimli oğlandır. A, bunlar patet çəkir, biri damarına. Valla qabaq belə şey yox idi, nail, ata qəbri belə şeylər yox idi. Yox seni yerindən duran, nə bilim. Yazıqdır, qarucu mən millətmə, xaric eləm onlarla. Yalvarmaram, çünki mən ömrü boyu heç Allahıma yalvararam. Ancaq istəyərəm ki, millətim ondan uzaq olsun. O cavanlara deyirəm, imini cavanlara deyirəm. Onlar özlərini göyər, bunu göyər. Bu bodruq, kişi sənələ bodruqluğu başqa şeydə göstərir. Şəhə bir saatdə bodruqluğunu görürsən, çəkirsən, gəl, vurdun bir saat bodruqsan. Demək, bodruq olmasan, sən söhbət eləyə bilməzsən. Demək, sən niptov rojasan. Mən baxıram elə adamlara. Ətək o, Quran haqqı. Mən elə insanlara, o deyir, mən deyir, bodur olam. Demək, bodur olanda sən hərəkət edirsən də. Ancaq sən belənçinə heç kimsən. Bunu eləsən, nə bilim, kakosu, zir zibirinə gəldik təlirlər, elicbi ki. Nə bilim, qardaş, mən istəyərim millətim bu şeydən uzaq olsun. Yalvarmaq yox, bir xaric kimi də yox, belə deyirəm də, qoy uzaq olsunlar. Gəsinə yaxşı kitab oxusunlar, bir ali canavlıqları olsun. Rus dilini bilsinlər, bir qıraq yerə düşəndə, bir də bu acı, bu giz-giz nakolkaları vurub gezməsinlər şəhərdə. Yaxşı da ördür, indi qız da vurur nakol. Axmaq-axmaq lazımdır. Onun hər şeyin bir şeyi var, sprosu var adamla. Bunlar onu başa düşmürlər. Əgər bir şeyin adı patpressisə, mənə o patpressdir. O nakleyka da deməli. Çəkilsinlər ələ qıraq, bir insanlıqlar, fikirləşsin ananı atanı vapır bu. Əvvəl fikirləş özünü, gör sənə bir şey gücün çatarsa, bu şeyin dalın gedə bilərsənsə, elə. Gör sən əgər bunu eləyib, sabah gəlib kimisə bədbaxt eləyib balasını tutduracaqsənsə, nə bilim, şakal olacaqsən, ondan sonra eləmədi. Qoca öl, yaşama, xalqın da balalarını körləmə. Bizim yaxşı uşaqlarımız əldən gedir, bizən necə oğlanlarımız var bizim. Bizən necə div kimi, divli ürəkli oğlanlarımız var. Onlar əldən gedir hamısı. Onu bilə-bilə eləyirlər, buna sındırırlar. Bu bədbaxtların xəbəri yoxdur ki, bunları sındırırlar bu birsilər.
ki eləyir bunu, ona tızdır ona. Ona çekinir axı, hana yıxın bunu? Yaxşı oğlan da axı. Yıxılar, resmen yıxılar da, brad. Sonra biri podyezdə tapılır, ölsü. Piridoz getdi. Yani, vallahi qabaq belə şeyler biz görürüz. Mən indi nə? Müzeylərdir, bu hikmətdən yadıcaq, bu momentdəndir. Açıqdır. Bu Səlim Zərgar Səlim olub. Dağlı Səlim. Ki, onun nəvəsi Səlim bu yüzüyü, mənə padarıq edib bu yüzüyü. Mənası çoxdur bu yüzüyü, çox adam bilmir. Başqa ki, çox şeylərim var. Çox şeylərimi də alıblar əlimlə. Kiməsə məsələn götürüb oğrayıb məndən məsələn ki, keyif kiməsə deyib ki, bunu mənə falan oğru vermişdi. Çox şeylər var. Şəkillər sənə göstərdim mən. Mamed Əhmədinə şəkili var da göstərdim sənə. O zonda olan şəkildir. Noruz bank. Qaqqaz 3 ildən sonra Mamed Əhmədə gedib. Verdim, çektin onu, onu şəkil. O şəkil də sizin bırak. Ataşdı mənim Mamed qardaşımızdı. Ha, yəni çox şəkillərimiz var. Çoxdur. Baxdıyana Semaş qədər şəkillərimiz var. O da hamısı gedib başa düşsən. Eşitdiyimə görə sizin maşınının arxa hissəsində açanda, belə deyək də, bagajını yerini açanda oradan, yəni yükərinin içərisi pulla dolu olarmış həmişə. Biz nə edir, dolu olur. Amma indi, elə deyil, elə bir vəziyyət deyil. Yox, çünki həyat da indi elə vəziyyətdir. O vaxtı biz nə edir, o vaxtı mən necə deyim, nacizənə. O vaxt elə idi ki, qardaş oğlu. Mən onu Onu oğlanlar var sənə, kişilər var hansı ki məndən də yaşlı bir, onlar sənin özünə deyərlər ki, mən necə onu yetim yetirib paylamışam. Mən onları paylamışam. Onu mən tirpaşlıq üçün göstərməmişəm, ona məndə aynəmiş o, yox. İndi həyatdır da, nə olacaq? Yaşayırıq hələlik ki, durmuşuq da. 60 yaşım var. Allah ömür versin. Hə, 4 nəvəm var, şükür Allah. 3 dənə oğul nəvəmdir, bir dənə qız nəvəmdir, o da oğlandır. Yaşayıram da, harada bağlanar, kitab bağlanar. Allah Taala mənə bir dənə söz deyim. O vaxt 40 nəsələ güllə vurdular, 6-sı özümə deydi, ölmədim. 1-2-3 dəfə də pakuşenim olub, ölməmişəm. Yəni, Allah Taala'nın ola bilər. Neçə ilə həbs həyatınız olub? Gəl, bari danışmayar da. İstəmirəm, yəni həbs, o həbs kişi üçün yaranıb. Zaten bilər nəyə görə. Olur da biraz adam tutulur. Bir də görsən, məcburiyyən sən ölçə bunu elə götürürsən boynuma ki, çünki sən yanında böyük qardaşların götürüblərsə, sən ölçə məcbursan da, olur mənim qardaşım. Mən sevmirəm, yəni həyat da, həbs, nə olar, həbsdir, kişi həbsi çəkər. Qadın həbslərində elə qadınlar var ki, onların da, qadınların da öz həbsində başqa bir sözləyətlər var, mənim qardaşım. Necə biz kişilərdə yoxdur, qadınların da həbsində eləncəsinə, Qadınlar da özlərini necə aparmalılar. Yəni, belə, neş deyim, Nail, qədiş oğlu. Ha, o həbsdə olmuşam, yəni gizlə demirəm. Belə əyib dur. Olmuşam, ha. Kismət olub oğru ilə yaşamışam. Yeri gələndə oğlan var, 30-40 il yatıb, oğruya rast gəlməyib. Ancaq mən yatmışam, stroka düşmüşəm. Yatmışam, biraz pis çıxır, strok çəkməyə başlayır. Yatmışam, deyir, tumuçam. Mən dedi, Nə bilim, Nail, başqa qərdəş oğlu, nə sualım var, deyərim, həyatdır da, yaşayıram indi. Pis yaxşı yaşayıram. Sağ olsun, oğlun, qızın. Məsəl üçün, həyatdır da indi, nə bilim, bilməm, haçan kitab bağlanacaq, hələ ki, özümü saxlaya bilirəm ayaq üstə. Həm də indiki cavanlardan çox xaişim, xaiş deyən də eləmirəm, xaiş deyən, nə xaiş. Elə məsələ, deyəcək, ələ, buna baxa da, özü ömrü boyu kayfa edib, indi durur bizə deyir ki, eləmə ginən onu. Yox, o da öyrə, ama mən yaşamışam ömrüm, bədibax. Mən öcək 60 yaşım var, bədibax, və sən axı cavan sana yetim, sən həyatın qabağdadır, sən hara gedirsən, hara gedəcəksən, nə yaparacaqsən, hələ bir yaxşılıq eləməmsən kiməsən.
Tanıyanlar tanıyır. Kim de görsə biləcək ki, mən acizə olan olmamışam. Nə deyirəmsə, əgər mənim atam milyonçu olub, qeynatam milyonçu olubsa, demək mən pis həyat yaşamamışam da, düz deyil. Hə? Ki olay. Nə demişəm, hamısını düz danışıram. Kimin nəsə şey ola bilərsə, qoy deyə bilərsə desin. Ancaq istəyərəm ki, mənim lişni, mənim Azərbaycan balalarım, sekizdə olanı, atrabadan uzaq olsunlar. Yəni, mən bunu arzuluyuram. Söv, başqa heç nə istəmirəm. Sponsor Əlfət Qarazirə yağları. Qarazirə yağı qədim zamanlardan bəri insanlar tərəfindən bir çox xəstəliklərin müalicəsində istifadə olunur. Həmçinin bu yağ immuniteti gücləndirir və orqanizmin işini stabilləşdirir. Bu yağı həm böyüklər, həm də uşaqlar profilaktik məqsədlə il boyu istifadə edə bilərlər. Əlfət şirkəti Efiopiyada birinci soyuq sıxımla əldə edilmiş 100% təbii Qarazirə yağlarını sizə təqdim edir.